Məlhəm bölümünde biz aslında hamile hanımlara ait düşünürüm ki çok faydalı məlumatlar verə biləcəyik. Çok müraciət edirlər. Hamilelik dövrü həssas bir dövrdür ve burada her şeye dikkat etmek lazımdır. Mesela xalq təbabətinə müraciət etdikdə özellikle çünkü müəyyən bitkiler var ki əks göstərişdir ama hanımlar bilmeden belki de kiminsə tövsiyəsiyle məsləhətiyle bunu edirlər ve özü için hem evladı için tehlike açılar değil mi? Elbette ki. Bugün neler olacak? Hansı merhemlerle bölüşeceksiniz? Çok faydalı reseptler var. Aziz hanımlar, aziz tamaşaçılar, zahmet olmasa yazın, qeyd edin, istifadə edin. Ve biz çok güman edirik. Bu reseptler size çok yaxşı, çok geçen kömək edəcək. Bizə lazım olacak Borges sirkesi, 5%'li sirkədi, 2 çay kaşığı ve bal 2 çay kaşığı. Ne sirkesidir doktor? Yani. Borges sirkesi, biz tarixe müraciət etsək, görürük ki, hele 1000 il bundan qabaq İspanya'da bu sirkeni derman kimi istifadə edirdiler. Ve indi de müasir texnologiyanın hazırlanmış artık İspanya'da, Kataloniyada artık 1000 ildən çoxdur. 1000 il bundan qabaq, 1000 il bundan qabaq bunu istifadə edirdiler. Ve artık 1000 il keçib, İndiyə qədər, bugünə qədər bütün dünyada bu sirkəni istifadə edirlər. Nəyə görə? Çox güclü antioksidantdır, kimyəvi maddələr yoxdur və allergik reaksiya vermir. Və hamiləlik zamanı siz bunu tam arxayın istifadə edə bilərsiniz. Doktor, hansı meyvədə? Məsələn, üzüm olur, sonra fərqli... Üzüm, alma. Alma daha da faydalıdır. Alma sirkesi, ona göre Borges alma sirkesi 2 çay kaşığı ve 2 çay kaşığı bal. 1 stekan kaynanmış ılık su ile siz karıştırırsınız ve seher tezden ac karnına içebilirsiniz. Bundan başka bal 2 çay kaşığı yemeğinden qabaq günde 3 defa. Neye göre? Hamilelik zamanı ana bətnində körpə için bu çok faydalıdır. Sinir sistemini möhkəmləndirir. Uşaq anadan gelenden sonra... Yəni ki, siz de arxayın ola bilirsiniz ki, sizin balanız, sizin körpəniz sağlam olacak ömrü boyu. Bundan başka size lazım olacak kök şirəsi. Kök şirəsini siz şirə çəkən maşından çıxardırsınız ve 60 gram gündə 3 dəfə istifadə edirsiniz. Neyə görə? Hamiləlik zamanı varikozun qarşısını almaq için. Yəni ki, damarların genişlenmesinin karşısını almak için. Çünkü hamileliği vaxtı. Bəli. Bəli, çok faydalıdır. 60 gram günde 3 defa yemeyden qabaq. Bundan başka bize lazım olacak şüyüt tohumu. Şüyüt tohumu 1 xürək qaşığı, su 1 stekan kaynar su. Siz termosda 2 saat dəmləyirsiniz ve gün ərzində bunu içmek məsləhətdir. Ne vaxt bunu içmek lazımdır? Astıd zamanı. Astıd, yəni qarın boşluğunda, su yığılanda onun karşısını almaq için siz bunu istifadə edin. 7 gün dalbadal istifadə etmek məsləhətdir. Əziz tamaşaçılar, əziz xanımlar, şişkinlik zamanı sifətdə ya ayaqlarda şişkinlik baş versə, sizə nə lazım olacak? Sizə lazım olacak bir dəstə petruşka, cəfəri. Siz bunu götürürsünüz, xırda-xırda doğrayırsınız ve bir stekan kaynar su ile karıştırırsınız. Termosda gece səhərə kadar dem almalıdır. Səhər-səhər siz bunu götürürsünüz, süzürsünüz. Üzerine bir ədəd limon götürürsünüz, suyunu çıxardırsınız. Bir ədəd limonun şirəsini karıştırırsınız bundan bir yerde. Ve gün ərzində siz bunu kabul eləməlisiniz. 60-70 gram günde 3 dəfə. Bu resepti 2-3 gün istifadə etməlisiniz, bundan sonra yenə 2-3 gün fasilə verməlisiniz, yenə də istifadə etməlisiniz. Bir də zəhmət olması, qadınlar üçün Y vitaminlən zəngin olan salat. Bu salat çox faydalıdır, immuniteti möhkəmləndirir, qan azlığı üçün çox faydalıdır və qadınlar üçün əvəzsiz salatdır və qormonların balansı tənzimləyir. Sizə lazım olacak çay tikanı. Çay tikanı el arasında deyirlər oblibixə, təzə 100 gram. Ya da ki, ya təzə, ya da ki
təzə olmasa çay tikanın yağı. İt burnu 2 xörək qaşığı. İt burnu siz dəmləyirsiniz. Bundan başqa sizə lazım olacaq lobya 2 xörək qaşığı və noxud 1 xörək qaşığı. Lobya ilə noxudu siz ayrı qaynadırsınız. Hazır vəziyyətdə olmalıdır. Bir də qarabaşaq. El arasında deyirlər qreçka. 2 xörək qaşığı. Qarabaşağı da siz ayrı pişirirsiniz. Bundan sonra qarabaşaq, lobya, noxudu, itburdu meyvəsini və çay tikanın meyvəsini bu 5 komponenti bir yerdə qarışdırırsınız. Üzərinə doğralmış bir baş soğan qatırsınız. Qırmızı. Yenə də bəli, qırmızı daha da faydalıdır. Siz bunları hamısını bir yerdə qarışdırırsınız və üzərinə 100 qram Borges zeytun yağı virgin olivye oil 100 qram qatırsınız. Hamısını bir yerdə qarışdırırsınız və istifadə edirsiniz. Əziz tamaşaçılar, yenə nəzərinizi çatdırmaq istəyirdim. Kataloniyada istisal olmuş müasir texnologiya ilə Borges zeytun yağı brend markadır. Bütün dünyada Borges zeytun yağını dərman kimi istifadə edirlər və əziz tamaşaçılar, mən də sizə məsləhət edirəm Borges zeytun yağını. Hər gün siz bunu istifadə etməlisiniz. Çox gözəl bir həm dərmandır, həm qidadır. Bundan başqa, hemoqlobini artırmaq üçün sizə lazım olacaq bir ədəd alma, bir ədəd kök. Siz bunu, ikisini bir yerdə sürtkəşdən keçirirsiniz. Üzərinə 2 xörək qaşığı hama 15-20%-dir. Çox yağlı olmasın və qara qaraqat meyvəsi olmasa, onu əvəz etmək olar qara qaraqatın mürəbbəsi ilə, ya da ki, qara qaraqatın cəmlə. Bəli. Onu əvəz etmək olar. Siz bunları hamısını bir yerdə qarışdırırsınız və istifadə edirsiniz. Yenə təkrar edirəm, hemoqlobini artırmaq üçün, bu sizin üçün əvəzsiz dərmana malikdir. Bundan başqa, balqabaq. Balqabaq şirəsi heç olmasa siz gün ərzində 100 qram içməlisiniz. Bu da sizə çox gözəl, müsbət effekt göstərəcək. Ya da 3 dilim balqabaq siz doğrayırsınız. Ya sobada, yaxud tavada, qapağın altında pişirirsiniz. Ondan sonra üzərinə bal yaxırsınız və gün ərzində siz bunu istifadə etməlisiniz. Asif, bu arada siz başqa məlhəmlərlə tanış olurdunuz. Bəli, burada o qədər maraqlı məlumatlar var ki, deyim ki, çox intriq edici məlumatlar da var. Həqiqətən mənim fikrim tamamilə bura gedir. Əlbəttə ki, burada məlhəmlərdən danışanda... Burada deyəndə biz çox yaşa jurnalını nəzərdə tuturuz. Bəli, bəli, bəli. Bu, Arif müəllimin burada xahiş edirəm, qeyd edin rubrikası var. Düzdür, Arif müəllim bizdən utanıb artıq bu replikanı çox istifadə eləmir. Lənətə gəlmiş karyes haqqında danışmışdıq və burada aloyenin tarixçəsi var. Deyəcəyiz ki, aloye nədir? Bəlkə çoxunuz aloyenin 3-5 illik yarpaqları çıxartmaq lazım gəlini bilmirsiniz, amma onun haqqında da burada oxuya bilərsiniz. Bir də burada çox gözəl bir mövzu var idi. Mən indi ona biraz əvvəl oxuyurdum, amma sizə bildirmədim. Spirtli içkilərin faydaları haqqında. Faydaları, əminsiniz yəni faydasını nəzərdə tutunuz. Yoxsa mən belə başa düşdüm. Yəni, bax, burada yazıb ki, məşhur adlar, içkidən sonra alkoqolun istifadə qaydaları, alkoqolizm... Bəli, bəli, həqiqətən zərərləri haqqındaymış. Çünki axırını fəsadla qutarır. Alkoqol da hər şey yaxşıdır da, yəni belədir. Yəni, hər şey yaxşı başlayır ki, yaxşı olur, amma sonradan fəsadla qutarır. Eyni zaman burada, bax, müxtəlif püstələrdən, şabalıqdan gördüyünüz kimi ləpələrin tərkibindəki maddə, fındığın içində məsələn vitamin H-la E var imiş, yəni biotin var imiş, oho, çox maraqlıdır. Bir də burada bir yerdə mən görmüşdüm, indi onu sizə göstərmək istəyirəm. Sevginin sirri, məhəbbətin anatomiyası. Kişilər neçənci görüşdən sonra vurulurlar və vurulduqlarından sonra neçə
il gözləyirlər. Onun haqqında məlumatları buradan ala bilərsiniz. Əslində, öz jurnalımızdır deyə demirik. Həqiqətən, Çox Yaşa jurnalının şəxsən mənim xoşuma gələn tərəfi onun hər tərəflilikdir. Yəni, hər tərəflilik əminəm ki, bizim tamaşaçılarımız tərəfindən də dəyərləndiriləcək. Üstündə də belə çox gözəl bir şəkil var. Bu şəkili Facebookda, digər sosial şəbəkələrdə tapmaq mümkün deyil. Çox sağ olun, təşəkkürümüzü bildiririk. Sonda demək istəyirəm ki, özünüzə güvənin. Güvənmirsinizsə, o zaman güvənməyə başlayın. Güvəndiyiniz zaman necə yaşamaq lazım gəldiyini də anlayacaqsınız. Xoşça qalın.